Xəzər TV-də yayımlanan Hər şey daxil verilişində Ay yay yay serialının baş rol ifaçıları qonaq olub. Serialdan parçaları izlədikdən sonra aparıcı Tarix Əliyev müğənni Orxan Babazadəyə iradını bildirib. Tolik qeyd edib ki, Orxan avtomobil idarə edərkən təhlükəsizlik kəmərini taxmağı unudub və onu 40 manat cərimə etmək lazımdır. Bu səbəbdən Tolik verilişin redaktorundan xahiş edib ki, Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin İctimai Qurumlarla Əlaqələr Şöbəsinin rəisi polis polkovnik leytenantı Vaqif Əsadovu canlı efirə bağlasınlar. Bir neçə dəqiqədən sonra Tolika məlumat verilib ki, idarə ilə əlaqə saxlanılıb və İctimai Qurumlarla Əlaqələr Şöbəsinin rəisi polis polkovnik leytenantı Vaqif Əsadovu əvəz edən Rasim Abdullayev onlara gedin işinizlə məşğul olun deyib. Tolik isə cavabında bunları deyib. Əslində bu bizim işimizdir. Mən gündəlik olaraq 2 saat canlı efir aparıram və insanları maarifləndirirəm. Bəli, biz işimizlə məşğul olmalıydıqsa, siz bunu görməmsiniz. Bu da sizin işinizdir. Rasim müəllim, ola bilər ki, səhərdir, yuxudan gec durmusunuz. Amma sizin heç bir səlahiyyətiniz, ixtiyarınız yoxdur ki, hər hansısa bir vətəndaş sizin nömrənizi tapıb zəng vurursa, ona gedişinlə məşğul ol deyəsən. Bir vətəndaş olaraq biz bir cəmiyyəti qorumalıyıq, millətin hər bir problemini həll etməyə çalışmalıyıq və dövlətimizə bunda kömək etməliyik.